وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. Ona göre en birinci vacib emri insan tefsilatıyla bilmelidir. Hemşen diğer birçok meselelerde de beledir. Yani her bir Müslüman bilir ki faiz haramdır. Faizin haram olduğunu bilir. Ve soruşsan selam olar mı diyecek ki yok haram. Ama görürsen ki bu sözü diyen insan özü faize düşür. Selamla meşgul olur. Niye? Çünkü bu meseleleri tefsilatıyla bilmediği için. Misal olarak kızılın kızılla değişilmesi, gümüşün gümüşle değişilmesi, ümumiyyat değişilmek bu satış adlanır. Kızılın kızıla satılması veya da gümüşün gümüşe veya da onların pulla satılması, değişilmesi. Ümumiyyətlə ərəb dilində bey nədir? Alışveriş nədir? Mübədələtül məli biməli. Yəni malın malla değişilmesi bu alışveriş sayılır. Və həmçinin yəni qızılı və gümüşü nisiyə almaq faizə daxildir. Ona görə Peygamberimiz sallallahu aleyhi ve sellem hədisdə şərt qoyur ki: "İzə kənə əz-zəhəbu biz-zəhəbi hə'ən və hə mislən bi-mislən." Qızılla qızıl dəyişildiyi zaman qrama qram olmalı, çəki baxımından eyni olmalı və əlbəl olmalı. Və həmçinin gümüşlə də gümüş qrama qram və əlbəl olmalıdır. Və sonra buyurur ki: "Və izə ixtəlafətil əsnafu fəbi'u keyfə şi'tum." Siniflər dəyişilərsə istədiyiniz kimi satın. İzə kənə yədən biyət, əlbəl olmaq şərti ilə. Əlbəl olmaq şərti ilə. Yəni ola bilər, yəni insan yəni 100 qram qızıl verib əvəzində 3 kilo, 5 kilo gümüş götürə bilər. Amma şərt nədir? Yəni nisiyə olmaz. Və həmçində qızılla da gümüşün nisiyə alınması və satılması haramdır. Yəni insanlar var bilir ki faiz olmaz, amma görsən ki yəni belə bir müamilədə harama düşür. Niyə? Çünki faizi tam şəkildə bilmir. Çünki insanlar arasında yayılmış olan odur ki ribəl fadl, yəni faiz iki yerə bölünür. Ziyadə faizi, ziyadə, məsələn 100 manat verirsən, deyirsən ki mənə 101 manat, 110 manat qaytararsan, bu faiz, bu hamının bildiyi bir şeydir. Və bir də var nisiyə faizi. Ribə ən-nəsiyə, nisiyə faizi. Xüsusən də bu qiymət siniflərində nisiyə olmaz. Qızıl, gümüşün nisiyə alınması, yəni haramdır. Yəni çox vaxt, yəni evladlarını evləndirdikləri zaman toydan əvvəl gedib qızıl, gümüş götürürlər və sonra deyirlər ki, toya yığılan puldan yəni ödəyəcəyik. Yəni bu da yəni faiz sayılır. Deməli məsələ nədir? Yəni ən birinci əmr insanın üzərinə düşən vacib o əmri insanın təfsilatı ilə bilməsidir. Həmçinin yeri gəlmişkən, yəni bir çox insanlar ticarətlə məşğuldur. Yəni bazarlarda exchange məsələsi və bəzən xaricə pul vururlar exchange vasitəsi ilə. Və bəzən də ticarətçinin pulu olmur və ekicinin sahibinə və yaxud pul dəyişmə məntəqəsinə deyirlər ki, sən pulu vur, 30 min, 40 min, yəni mən o pulu ödəyəcəyim. Yəni burada da həmçinin faiz var. Yəni buradakı faiz nədir? Buradakı faiz odur ki, yəni bir çox insanlara qaranlıq qalan məsələ nədir? Yəni deyir ki, nə qədər göndəribsə o qədər götürür. Amma o qədər götürmür axı, burada 30 min göndəribsə Türkiyəyə, Kitaya və digər yerlərə, bu adam götürdüyü zaman 30 min də götürür. Əlavə göndərmə haqqını da götürür. Və üstəlik orada dəyişdikləri zamandır, orada da qazanır.
Ve bu da kaydaya dahildir. Hadis kim getirdi? Hadis zayıf olsa da ama kayda olarak icma vardır ki kullu qardin cerra nef'an fehu riba. Her bir fayda getiren borç ribadır. Her bir fayda getiren borç riba. Demeli bu insan 30 bin gönderdi senin yerine. Sen de 10 günden bir aydan onun 30 binini kaytarırsan ve üstelik 100 dolar, 200 dolar da verirsen. Demeli 30 bin 200 dolar. Demeli ne oldu? Artık yani faiz oldu. Ama birçok insanlar görsen ya bunu bilmemezlikte nedir? Ve bazıları da bildikleri halde yine bunu edirler. Ama bilmeli ki bu dehşetli bir günahdır. Yani faiz ele bilir ki birbaşa Allah'a müharibə elan etməkdir. Necə ki Allah Teala buyurur: "Fa'zanu bi harbin min Allah ve Rasuli." Yani Allah ve Resul tarafından müharibəni gözləyin. Və həmçinin yenə digər ayədə Allah Teala buyurur ki: "Ellezina ya'kuluna riba la yaqumuna illa kama yaqumul ladzi yetekhabbatuhu şeytanu min el-mes." Yani faiz yiyenler, onlar kıyamet günü kabirlerinden kalktıkları zaman cin vurmuş insanın kalktığı gibi kalkarlar. Yani hakikaten faiz çok dehşetli, yani günahlardan sayılır. Yani ona göre alimler yani bu vacibleri getirir ki gerek insan yani emri tefsilatıyla bilsin ki yani o meselelerde günaha düşmez. Hansı ki bu her bir Müslümanda belli olan meselelerde ki şirk olmaz. Görsen şirke düşün. Niye göre? Təfsilatıyla bilmədiyinə görə. Və yaxud da bilir ki, faiz olmaz, amma özü faizə düşür, yenə təfsilatıyla bilmədiyinə görə.